Aziz dostlar, bugün Hadrut kasabasının işgaldan azad olmasının birinci il dönümüdür. Sizi ve bütün Azerbaycan halkını bu münasebetle yürekten tebrik ederim. Ve bugünü sizinle birlikte burada Hadrut'ta qeyd etmek hesab edirəm ki, xüsusi məna daşıyan hadisədir. Biz uzun fasilədən sonra Hadrut'a, Xocavənd'e qayıtmışıq. Döyüşərək, qan tökərək, şəhidlər verərək qayıtmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların qanı canı bahasına, hərbçilərimizin şücaəti, qəhrəmanlığı hesabına biz tarixi ədaləti bərpa etdik. İşğalçıları öz doğma torpaqlarımızdan qovduq və öz doğma torpaqlarımıza qayıtdıq. Və bugün Hadrutda artıq Hadrutun və ümumiyyətcə Qarabağın yeni dövrü başlayır. Hadrut əməliyyatı 2-ci Qarabağ müharibəsindəki əməliyyatlar sırasında xüsusi əhmiyyət daşıyan əməliyyatdır. Həm hərbi nöqtəyi nəzərdən, həm strateji nöqtəyi nəzərdən bu əməliyyatın çox böyük əhmiyyəti var idi və bu əməliyyatın uğurla başa çatması bizə imkan verdi ki, biz öz hədəfimizə, yəni Qarabağın azad edilməsinə nail olaq. Strateji nöqtəyi nəzərdən Hadrutun yerləşməsi bu bölgədə xüsusi əhmiyyətə malikdir, çünki dağlıq ərazidir. Qəsəbə ətrafında yerləşən təpələr böyük əraziyə nəzarət etmək imkan verir və hərbi nöqtəyi nəzərdən Hadrutu götürmək çox çətin idi. Və eyni zamanda Hadrutu götürərək bizim gələcək planlarımız üçün yeni imkanlar açıldı. Və onu da bildirməliyəm, baxmayaraq ki, Ermənistan ordusunda müharibə zamanı 10 mindən çox fərari olmuşdur və bəzi yaşayış məntəqələrindən onlar tələm-tələsik qaçaraq çıxmışdılar. Amma Hadrutda onlar direniş göstərdilər, müqavimət göstərdilər. Və burada gedən şiddətli döyüşlər bir neçə gün davam edirdi. Buna baxmayaraq, Azərbaycan əskəri zabiti qarşısında onlar öz acizliyini dərk edərək burada da məqlubiyyətə uğradılar. Hadrut əməliyyatının əhmiyyəti ondadır ki, Ermənistan rəhbərliyi və Ermənistan ordusu gözləmirdi ki, biz Cəbrayıldan sonra Hadrut istiqamətinə gedəcəyik. Onlar hesab edirdilər ki, biz Füzuli istiqamətinə gedəcəyik və Hadrutda baxmayaraq ki, onların çox böyük canlı qüvvəsi var idi, bizi gözləmirdilər. Çünki hərbi nöqtəyi nəzərdən Hadrutu götürmək doğrudan da çox böyük fədakarlıq və peşəkarlıq tələb edirdi. Və biz bu əməliyyatı keçirməklə öz gücümüzü bir daha Ermənistana və bütün dünyaya göstərdik. Göstərdik ki, heç kim və heç nə bizim qabağımızda dura bilməz və nəyin bahasına olursa olsun, biz bütün torpaqlarımızı azad edəcəyik. Hadrut əməliyyatı ilə bağlı Azərbaycan ictimaiyyəti yaxşı bilir, Ermənistan mətbuatında yalan informasiyalar kifayət qədər çox idi. Biz artıq qəsəbənin ətrafında yerləşən bütün dağları işğalçılardan təmizləyəndən sonra aydın oldu ki, qəsəbənin götürülməsi sadəcə olaraq müəyyən zaman tələb edir və biz az itkilərlə qəsəbəni götürmək əzmində idik və buna da nail olduq. Ermənistan rəhbərliyi isə bəyan edirdi və Ermənistan Müdafiə Nazirliyi bəyan edirdi ki, Hadrut ermənilərin əlindədir. Güya ki, onlar növbəti dəfə taktiki geriləmə ediblər və indi Hadruta qayıdıblar, Azərbaycan əskərlərini Hadrutdan çıxarıblar. Bütün bu yalanları müşahidə edərək sadəcə olaraq təəccüb edirdim. Çünki açıq aydın idi ki, Hadrut artıq bizdədir və mən əmr verəndən sonra Hadrutda Azərbaycan bayrağı qaldırıldı ki, bu erməni yalanlarına son qoyulsun. Ancaq ondan sonra Azərbaycan
əsker və zabitləri bizim dövlət bayrağımızı Hadrutda qaldırandan sonra, mənə raport verəndən sonra artıq Ermənistan rəsmi təbliğatı etiraf etdi ki, Hadrut Azərbaycan ordusunun nəzarətindədir. Bu bir də onu göstərir ki, Ermənistan təbliğatı istər işğal dövründə, istər müharibə dövründə, post-müharibə dövründə yalan üzərində qurulub. Onların tarixi də saxtadır, keçmişi də saxtadır, dövlətçiliyi də saxtadır, mifologiyası da saxtadır. Sadəcə olaraq dünya erməniliyi yaşadığı ölkələrdə elə bir yalan rəy yaradıb ki, sanki Ermənistan əhalisi əsrlər boyu burada yaşayıb. Hadruta ermənilər İrandan 19-cu əsrdə köçürülüblər. Bunu hamı bilir. O vaxta qədər burada erməni yaşamırdı. Və tarixi saxtalaşdıraraq bugünkü reallıqları da saxtalaşdırırlar. Və müharibə dövründə nə qədər biz Ermənistan rəsmi orqanlarından yalan eşitdik. Onların Müdafiə Nazirliyini, yəqin ki, onun adını gərək dəyişdirib, yalan nazirliyi qoysunlar. O qədər yalan, o qədər cəfəng informasiyalar gəlirdi ki, həm biz, həm də ki, beynəlxalq ekspertlər sadəcə olaraq təəccüb edirdi. Hadrutla bağlı bu yalanın dərəcəsi ən pik həddə çatmışdı, çünki Hadrutun azad edilməsi Ermənistana çox böyük mənəvi psixoloji sarsıntı yaşatdı. Birincisi, ona görə ki, onlar hesab edirdilər ki, heç vaxt Azərbaycan ordusu Hadrutu azad edə bilməz. İkincisi, ona görə ki, Hadrut keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin Hadrut rayonunun inzibati mərkəzi idi, rayon mərkəzi idi və Ermənistan rəhbərliyi və Ermənistan ictimaiyyəti gördü ki, bizim üçün bütün torpaqlar bizim torpaqdır. İstər Füzuli olsun, istər Cəbrayıl olsun, istər Zəngilan olsun, istər Hadrut olsun, Şuşa olsun, Suqovuşan olsun. Yəni, keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin ərazisində yerləşən yaşayış qəsəbələrini işğalçılardan azad etmək Ermənistana göstərdi ki, biz Ermənistan torpaqlarımızdan çıxmaq haqqında öhdəlik götürməyənə qədər dayanmayacaq. Və dayanmadıq. Ermənistan artıq kapitulyasiya aktına imza atmağa hazır olduqda, bizə bu haqda məlumat daxil olduqda, ondan sonra biz dedik ki, bəli, biz dayanırıq və dayandıq və qalan rayonları siyasi yollarla geri qaytardıq. Ona görə həm strateji, həm tarixi, həm mənəvi psixoloji baxımından Hadrut əməliyyatının çox böyük əhəmiyyəti var idi. Və bugün keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin keçmiş Hadrut rayonu tam işğalçılardan azad edilmişdir. Müharibə başa çatandan sonra Ermənistandan, Şirak vilayətindən keçmiş Hadrut rayonunun bəzi kəndlərinə xüsusi diversiya qrupu göndərilmişdir. Onlar noyabrın sonlarında Laçın dəhlizindən keçərək bu bölgələrə daxil oldular. Onlar da bildiyiniz kimi tərk silah olundular, həbs olundular və cinayət törətməmiş hərbiçilər geri qaytarıldı, cinayət törətmiş hərbiçilər, diversantlar artıq məhkəmə qarşısında cavab verməli oldular. Yəni, onu demək istəyirəm, hətta müxaribə artıq başa çatandan sonra, kapitulyasiya aktına Ermənistan imza atandan sonra, təxminən 20 gün, 2 həftə sonra artıq yenə də Hadruta onlar hücum etməyə çalışdılar, amma Azərbaycan silahlı qüvvələri lazım addımları atmışdı. Azərbaycanın ərazi inzibati bölgüsünə görə Hadrut qəsəbəsi Xocavənd rayonunun tərkib hissəsidir.
Və vaxtı ilə Hadrut və Martuni rayonları keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinə aid olan rayonları biz birləşdirdik və Xocavənd rayonu yaradıldı. Onu da bildirməliyəm ki, keçmiş Martuni rayonunun da ardasa 55-60% işğalçılardan azad edilib və Azərbaycan vətəndaşları o bölgələrə də qayıdacaqlar. Hadrut qəsəbəsinə baxdıqda bir daha hər kəs görür ki, ermənilər bu torpaqları özləri üçün doğma torpaq saymırdılar. Çünki baxın, nə gündədir Hadrut. İndi siz bu Hadrutu tanıyırsınız, burada yaşamışsınız, olmuşsunuz, yaxın kəndlərdə də yaşamışsınız, burada bir neçə kəndin nümayəndələri var. Burada demək olar ki, 30 il ərzində heç nə dəyişilmir. İki bina tikilmişdi hərbiçilər üçün, bir məktəb də təmin olunmuşdur. Qalan bütün binalar necə var idi, elə də qalıb. Yəni, kütləvi səfalət hökm sürür. Bir daş daş da qoyulmadı. Görün, yollar nə gündədir, binalar nə gündədir. Bəzi binalarda ümumiyyətcə insan necə yaşaya bilər, bu böyük sualdır. Və sual olunur, bəs 30 il ərzində bu qədər Ermənistan dövləti xarici ermənilərdən pul alıb, milyonlarda hər il onlar marafon düzəldirdilər, hər il haradasa 100 milyon dollardan çox pul yığılırdı. Onu vurun 30 ilə təxminən, görün nə qədər pul eləyir. Axı, mən indi bütün bu bölgələrə gedirəm. Hadrutda da, ondan sonra Hadrutun kəndlərində də, Xocalı kəndlərində də, Çanaqçı, Sığnaq, bu Hadrutun kəndlərinin bir çoxunda olmuşam, azıq olsun, tuğ olsun, ondan sonra susanlıq olsun, başqa kəndlər, hamısı bərbad vəziyyətdə. Və bəzi kəndlərə indi bizim inşaatçılar gedib, təhlil aparıblar ki, binaların 95% yararsız vəziyyətdədir. Yəni, bəs bu yığılan milyardlar hara gedib? Deməli, Ermənistan rəhbərliyi, onun keçmiş uğru rəhbərliyi sadəcə olaraq dünyanın zəngin ermənilərini aldadaraq, o marafonlar düzəldərək, o pulları cəlb edib və özləri bildikləri kimi xərcləyiblər. Onların böyük bir fondu var, adı Hayastan. Bilməyənlər üçün deyə bilərəm ki, Hayastan əslində Ermənistan deməkdir. Və bilmirəm nəyə görə ingilis dilində, rus dilində Hayastana Armeniya deyirlər. Çünki ermənilər özlərini Hay adlandırırlar. Öz ölkəsini Armeniya yox, Hayastan adlandırırlar. Bu, tarixçilərin işidir. Mən bilirəm bunun səbəbini, amma yəqin ki, gərək Azərbaycan tarixçiləri də daha dolğun tədqiqatlar aparsınlar. Yəni, bu, dediyim bu Hayastan fondu bəlkə də, dediyim kimi, bir neçə milyard pul yığmışdır. Ondan sonra Amerikada yaşayan zəngin ermənilər xüsusi öz fondlarını yaradıb. Deməli, öz ailə üzvlərinə aid fondları yaradıblar. Bəlkə də bir neçə milyard ən azı 30 il ərzində pul yığılıbdır və o pulun indi, necə deyərlər, tali məlum deyil. Çünki bütün bax, azad edilmiş yerlərə baxdıqda, erməni əhalisi yaşadığı yerlərə baxdıqda orada heç bir inkişafın əsar əlaməti yoxdur. Görün, Şuşa nə gündədir? Şuşanı onlar bütün dünyaya öz şəhəri kimi qələmə verməyə çalışırlar, bu gün də çalışırlar. Əgər sənin şəhərindirsə, niyə bu gündədir? Bir dənə də Şuşada yeni bina yoxdur. İki yeni bina var. Biri separatçıların rəhbərlərinə, məhsusu biri də başqa bir zəngin xaricdə yaşayan erməniyə. Özü villalardır, öz şəxsi evlər. Bir dənə də bina yoxdur. 17 bulağın 17-si də qurudulub. Yaxşı, bu sənin şəhərindirsə, niyə bu gündədir? İndi burada əyləşənlərin bir neçəsi Tux kəndindəndir. Mən də sizi Tux kəndinə də aparacam. Görərsiniz, kəndini nə günə qoyublar. Mən orada olanda dəhşətə gəldim. Axı, onlar burada hər il müxtəlif festivallar təşkil edirlər. Xaricdən qonaqlar cəlb olunurdu, gəlirdi.
Ve böyle bir video görüntü yaratılır ki sanki böyle çok inkişaf etmiş yer dağılmış vaziyettedir. Mektep dağılıp, medeniyet evi dağılıp, binalar demiyorlar ki hamısı köhneli. Yani bak budur Ermenistan işgalinin asıl siması. Onlar bizim torpağımızı işgal edebilirler. Azerbaycan ehalisini etnik temizlemeye maruz koyublar. Bütün evleri, binaları, tarihi abideleri dağıdıblar. Ve özleri için de bir hayat kurmuyorlar. Ve bu işgali bundan sonra 30 yılda devam ettirmeyi istiyorlar. Ve beynalxalq ictimaiyyət de bu meselelerle meşgul olanlar da demiyorlar ki buna göz yumurdular. Biz buna son koyduk. Bir bundan evvel Hadrut'un azad olunması bir de demek istiyorum ki tarihi hadise sayılabilir. Çünkü bundan sonra biz artık müxtəlif istiqamətlər üzrə zəfər yürüyüşünü devam ettirdik. Bir istiqamət deməli Füzuli istiqaməti idi və Hadrut azad olunandan 10 gün keçməmiş biz Füzulini azad etdik. Və digər istiqamət Şuşa istiqaməti idi. Bax bəs bu zəfər yolu dediyimiz tarixi yol bu cümlədən Hadrut meşələrindən keçirdi. Və beləliklə Füzuli oktyabrın 17-sində götürüləndən sonra Ermənistana daha böyük zərbə oldu. Çünki artıq Cəbrayıl, Hadrut, Füzuli, yəni böyük yaşayış məntəqələri işğaldan azad edildi və müharibənin sonraki gedişatını hər kəs bilir. Biz Hadrutu bərpa edəcəyik. Hadrutun baş planı onun ilkin versiyası mənə təqdim edildi. Mənim bir çox iradlarım olub, ona görə mən bugün o planı gətirmədim. Çünki hələ ki onun üzərində işləmək lazımdır. Ancaq hesab edirəm ki, yaxın bəlkə bir ay ərzində yeni plan üzərində bizim memarlar, inşaatçılar işləyəcəklər və təqdim olunacaq və biz onu təsdiq eləyəcəyik. Bugün isə artıq Hadrutun bərpası işlərinə start verildi. Avtomobil yolunun şəkilişinin təməli qoyuldu. Hadrut Cəbrayıl, Hadrut Füzuli avtomobil yolları, 4 zolaqlı avtomobil yolları çəkiləcək. Hadrut yarım stansiyası tikiləcək, onun təməli qoyuldu. Və Hadrutda məcidin tikintisinə də start verildi. Məcidin təməlini də mən qoydum və bu da hesab edirəm ki, tarixi hadisədir. Çünki Hadrut qəsəbəsində Sovet vaxtında yaşayanların əksəriyyəti ermənilər idi və onlar əlbəttə ki, burada məcidin inşasına imkan verə bilməzdi və bütövlükdə bilirik ki, Sovet dövründə, ateizm dövründə məcid tikmək mümkün deyildi. Biz həm tarixi ədaləti bərpa edirik, həm bizim dini, mənəvi dəyərlərimizə sədaqət göstəririk. Eyni zamanda artıq yarım stansiya yol əsas infrastruktur layihələrindən biridir və digər layihələr də icra ediləcək. Hadrutun deməli tarixi hissəsi yenidən qurulacaq. Artıq binaların təmiri ilə bağlı ilkin görüntülər var. Və eyni zamanda bax bu qəsəbədə müşahidə olunan bu səliqəsizlik bizis adamı incidir. Belə gündə qəsəbəni təsəvvür etmək mümkün deyil. Ona görə Hadrutu biz beynəlxalq mədəniyyət və turizm mərkəzinə çevirmək əzmindəyik. Qəsəbənin və Xocavənd rayonunun inkişafı ilə bağlı əsas istiqamət kənd təsərrüfatı olacaq. Bitkiçilik, heyvandarlıq, üzümçülük, burada üzümçülük ənənələri olubdur. Üzüm üçün çox münbit şərait var. Və kənd təsərrüfatı ilə bərabər bura çox dəyərli turizm mərkəzi olacaq. Çünki Xocavənd rayonunun turizm potensialı çox genişdir. Bura çox
təbiətcə çox zəngin məkandır. Hər tərəf dağlar, meşələr, çaylar, cənnətə oxşayan bir yerdir. Və tarixi abidələr, körpülər, eyni zamanda məşhur azıq mağarası, tağlar mağarası, bunlar burada yerləşir. Və ermənilər o azıq mağarasını da erməniləşdirmək istəmişdilər. Görün, bunların cəfəngiyyatının dərəcəsinə baxın, onlar bəyan edirlər ki, azıq mağarasında ermənilər yaşayır. O adam bilmir, gülsün yoxsa... Amma azıq mağarasını da aşkarlayan azərbaycanlı arxeologlar olmuşdur. Və o arxeologlar böyük tədqiqat işləri aparmışdır. Ermənilər sadəcə olaraq təbliğat üçün dünyanın bir neçə ölkəsindən alimlər gətizdirərək burada şov yaradırdılar. Və demək olar ki, o mağaraya böyük ziyan vurmuşdular. Keçən dəfə mən burada olanda qalxdım o mağaranın girişinə qədər. Ona görə tarixi abidələr, turizm mərkəzləri, otellər, mən azərbaycanlı və xarici investorları da dəvət etmək istəyirəm. Çünki dünyada Xocavənd kimi, Hadrut qəsəbəsi kimi gözəl, səfalı yerlər çox azdır. Ermənilər Kəlbəcər, Laçın, digər meşələrimizi qırıblar. Kəlbəcər, Laçın, Zəngilan rayonlarında 60 min hektara yaxın ağac, yəni meşə sahəsi tamamilə məhv edildi. Qırırdılar, yandırırdılar, Cəbrayılda da həmçinin, amma burada yox. Ona görə burada təbiət demək olar ki, toxunulmaz qaldı. Bir də ki, burada əhali yox idi faktiki olaraq. Hadrutda bəlkə 1000 nəfər yaşayırdı, yaşamırdı. Əhali yox idi. Ona görə bax bu bölgənin saf təbiətini biz qorumalıyıq və vətəndaşlar bura qayıtdıqdan sonra ilk növbədə bax bu təbiətin qorunmasına gərək özləri fikir versinlər və əlbəttə dövlət də özlərinə düşən vəzifələri icra edəcək. Bizim Hadrutda, Xocavənddə gələcək inkişafla bağlı çox böyük planlarımız var. Bugün bu planların icrasına bir start verdik. Bugün bir il sonra Xocavəndlilər öz doğma torpağına gəliblər. Bundan sonra gəlişlər daha da tez-tez həyata keçiriləcək. Mən sizi bir daha bu tarixi gün münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı, yeni uğurlar arzulayıram. Sağ olun. Azərbaycan Tibb Universitetinin Ümumi Cərrahiyyə Kafedrasının professoru Mübariz Əliyev çıxış etdi. Möhtərəm Prezident, mən sizə birinci növbədə bizim doğulduğumuz diyarda gəldiyinizə görə və daimi buranı nəzarət altında saxladığınıza görə bütün kollektiv adından, bütün Xocavənd əhalisi adından öz dərin minnətdarlığımızı bildiririk. Bu torpaq bizim üçün əzizdir. Bir görün, necə gözəllik var. Bu ya mənim xalam qızı Tamila xanım professordur, mən də professoram. Mən Cavad bəyin, deməli, Milikiqanovun qardaşının nəvəsiyəm. Siz bizim babalarımızın intiqamını aldınız. Tuğ bu Dizak mahalının mədəni mərkəzi olub və paytaxt olub. 39-cu iləcən, hətta 1939-cu ilə qədər Dizak rayonunun paytaxtı Tuğ və Hadrut olub. Bəyək düz qeyd elədiniz. Burada erməni yaşamayıb. Heç vaxt burada erməni olmayıb. Burada pristav olubdur, o da Tuğda oturubdur, çar pristavı. Burada sərhəd zastavası olub və sərhəd zastavasında Rus imperiyası zamanı Arazın o tayından erməniləri gətirib yığıblar zastavanın ətrafına. Burada bir Tuğun əleyhinə olaraq, yəni Tuğ Azərbaycanlı kəndidir, bir belə bir əyalət yaradıblar ki, ona konkurent olsun və nəhayət Dizak mahalının paytaxtı olan Tuğu 39-cu ildə yıxıblar və Hadrut rayonunun süni yaradılmış erməni məkanını eləyiblər paytaxt. Amma bugün bu erməni məkanı deyil. Olmayıb da erməni məkanı. Bu Azərbaycan türk torpağıdır. Tuğ kəndinin ətrafında mən baxmayaraq ki, mən oradan adam olmuşam, sonra Sumqayıtdə yaşamışam, Moskvada uzun illər yaşamışam və mən Moskvadan 89-cu ildə elmlər namizədi kimi göndərişlə gələndə mən Tuğ kəndinə qeydiyyata düşmüşəm. Çünki Tuğ mənim üçün həmişə əziz olub. 11 türk-alban məbədi, ya kilsəmi deyək mən, amma türk məbədi olub.
Ve bunların hamısını mən tanıyıram. O məbədləri bunlar tarixən erməniləşdiriblər. Mənim yadımda mənim atam tarix müəllimiydi və Tux kəndində dərs deyirdi. Anam da ədəbiyyat müəlliməsi idi. Anam da hətta tədris hissə müdürü də işləyib bir müddət. Gecə ilə gəlirdilər, o xaçları oran Alban, Türk, Xristiyan xaçlarını dəyişdirib erməni xaçı ilə əvəz edirdilər. Hətta elə bir iyrənc işlər görürdülər ki, o bastırılan müqəddəs insanları Türk keşişlərini qəbirlərinin qazıb onların o Alban xaçlarını çıxardıb erməni xaçı ilə əvəz edirdilər. Bu dərəcədə bunlar elə işlər görürdə, bunların hamısını biz şahidiyik. Doğrudan Tux bizim üçün çox əziz bir yerdir. Mən bu döyüşlərdə iştirak elədim. Birinci Qarabağ müharibəsində iştirak edəcəyəm. İkinci Qarabağ müharibəsində də mənim oğlum ilə Tovuz hadisələrə başlayan kimi könüllü əsgərliyə getdi. Mən 27 sentyabrda maşınıma mindim. Çünki getdim, gəldim Ağdam Sarıcalı Hərbi Qospitalına. Niyə ora gəldim? Ora, mən bilirəm də, ora ən gərgin yer oradır. Hadrutdan, Tərtərdən, Ağdərədən yaralılar ora gətirirlər. Çox gözəl iş təşkil olmuşdu. Birinci Qarabağ müharibəsində olan işdən qat-qat üstün, keyfiyyətli bir tip sistemi qurulmuşdu. Xəstələr, mən sizə deyim ki, Avropa standartları səviyyəsində əməliyyatlar olunurdu. Və orada çox professorlar var idi. Biz gecə-gündüz işləyirdik. Və mən məhdələm ki, o hospitalın ətrafında nə qədər qrad və smerç düşürdü. Və hər tərəf yanırdı. Amma Allah Taala o hospitalı qoruyurdu, yaralıları qoruyurdu. Biz bir dəfə də zirzəmiyə düşüb əməliyyat eləmədik. Biz əməliyyatlarımızı bütün bunlara baxmayacaq idi və çox müvəffəqiyyətli əməliyyatlar edirdik. Mən görürdüm yaralılar necə entuziazmla, fədakarlıqla, onlar sizi necə sevirdilər. Hər dəfə o yaralılar sizin çıxışlarınızı gözləyirdilər. Ki, möhtərəm prezident nə desin, siz deyəndə ki, Hadrut işğaldan azadım, hamı məni qucaqladı öpdü və bu xoşbəxtliyi bizə dərk elədiyinizə görə biz sizə Qarabağ Bəylərbəyi adı verdik. Biz Qarabağlılar, siz Qarabağ Bəylərbəyisiniz. Elman müəllim düz dedi, Fatihsiniz, sərkərdəsiniz, amma siz həm də Qarabağ Bəylərbəyisiniz. Mən də qıraqda qalmıram, İqtisadiyyat Nazirliyi ilə böyük bir komanda ilə işləyirik və doğrudan da İqtisadiyyat Nazirliyi ilə sizin rəhbəriniz altında böyük bir proqram işləyib hazırlayır. Biz də istəyirik Tux kəndində bir sanatoriya dikək. Çünki mən xaricdə çox oluram, xarici ölkələrdə, Amerikanın ştatlarında, Avropanın bütün ölkələrində, kongreslərdə mənim yaxşı dostlarım var. Onlar da bu işlə maraqlanırlar. Hər dəfə xarici ölkədən zəng edib məni təbrik eləyirlər ki, Almanlar da, İngilislər də, Fransızlar da, İtalyanlar da təbrik edirlər. Mən o çox sevindim və bu xoşbəxtliyi siz bizə bəxş etdiniz. Ulu öndərimizin siyasətini sona, axıra qədər çatdırdınız. Bizim ailəmiz 3 nəfərdən ibarətdir. Mən, yoldaşım, oğlum. Hər bir zaman bizim ailə sizə 2 əsgər verməyə hazırdır. Sağ olun. Sağ olun. Çox sağ ol, təşəkkür edirəm İlkin Öbədə. Xoş sözlərə görə minnətdaram və bugün dediyiniz sözə qüvvət, müharibə zamanı fədakarlıq göstərmiş həkimlərin də fəaliyyətini biz gərək qeyd eləyək. Doğrudan da həkimlər gecə-gündüz yorulmadan, o ağır şəraitdə, çətin şəraitdə öz həyatını risk altına ataraq yaralılara qulluq edirdilər və şəhərlərimizin sayının o qədər də böyük olmamasının səbəblərindən biri də məhz həkimlərdir. Çünki müharibə başlanan kimi əmrlərimdən birincisi bəlkə ondan ibarət idi ki, yaralılara ən yüksək xidmət göstərilməlidir. Yaralılar döyüş meydanından dərhal çıxarılmalı, sanitar maşınlarına mindirməli və birinci ən yaxın olan tibb mərkəzinə gətirilməlidir. Və deyə bilərəm ki, həm həkimlər, həm icra orqanlarının nümayəndələri, eyni zamanda əskərlər özləri bir çox hallarda öz həyatını risk altına ataraq yaralı yoldaşlarını döyüş meydanından çıxarıb həkimlərin sərəncamına, ixtiyarına vermişlər.
Ve bizim son iller ərzində tibb mərkəzlərinin coğrafiyasına fikir verseniz, görürsünüz ki, cəbhə yanı təmas xəttinə yaxın olan bölgələrdə xüsusi diqqət göstərilirdi. Bu da təsadüfi deyildi. Çünkü müharibə qaçılmaz idi. Burada qeyd olundu ki, mən deyirdim ki, torpaqlar işğaldan azad olunacaq və mən həm deyirdim, həm də ki, inanırdım və bilirdim ki, bu belə olacaq. Biz əlbəttə ki, istəyirdik ki, qan tökülməsin sülh yolu ilə, amma artıq səbrimizin kasası daşmışdı və məhz müharibə hazırlıq hər tərəfli getmişdi. Həm iqtisadi sahədə, hərbi quruculuq sahəsində, maddi texniki təminat sahəsində və eyni zamanda bu səhiyyə sahəsində. Ona görə məsəl üçün Füzuli rayonunda biz təmas xəttinə yaxın iki böyük tibb mərkəzi yaratdıq. Yevlaqda, ondan sonra Göranboyda, Ağdamda, Bərdədə böyük tibb mərkəzləri yaratdıq və yaralanmış hərbçilərimizin orada müalicəsi, hesab edirəm ki, onların bir çoxlarının həyatının xilas olunmasına səbəb olmuşdur. Ona görə həkimlərə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Sizə də şəxsən ki, müharibə başlanan kimi könüllü olaraq siz döyüş bölgəsinə getdiniz və doğrudan da Ağdam bölgəsi ən ağır bölgə idi və ora təmas xəttinə yaxın olduğu üçün ermənilər daima bizim kəndlərimizi atəşə tuturdular. Aprel döyüşlərində ən çox erməni silahlı qüvvələri Ağdamı atəşə tutmuşlar. Ən çox dağılan evlər də məhz Ağdamda idi. Və zəfərdən danışarkən əlbəttə ki, biz xalqımızın həmrəyliyini qeyd etməliyik. Çünki Azərbaycan xalqı ordumuzun arxasında dayandı, mənim arxamda dayandı, bizə inandı və tam əmin idi ki, biz tarixi qələbə qazanacağıq. Və belə də oldu, Azərbaycan tarixi zəfər çaldı. Və bu müharibə haqqında hələ çoxlu kitablar yazılacaq, məqalələr yazılacaq, müharibə iştirakçıları öz xatirələrini bölüşəcəklər. Ancaq mən bütün bu işlərə rəhbərlik edən şəxs kimi, Ali Başkomandan kimi bir də gördüm nə qədər Azərbaycan xalqı böyük xalqdır. Biz təmas xəttinə yaxın olan bölgələrdə sığınacaqlar yaradmaqla bağlı tədbirlər keçirəndə vətəndaşlar özləri gəlib köməklik göstərirlər. Ordumuzun təchizatı tam təmin edilmişdi, heç bir ehtiyac yox idi. Amma vətəndaşlar özləri gəlib köməklik göstərməyə can atırdılar. Səfərbərliklə bağlı hərbi komissarların qabağında minlərlə gənc könüllü olaraq döyüşə getmək istəyirdi. Və bəzilərinə deyilirdi ki, ehtiyac yoxdur, inciyirlər. Mənə nə qədər məktub gəldi ki, bəs məni bu qoymurlar gedim. Ali Başkomandan, mən xahiş edirəm məni bura. Yaralılar, elə yarası sağalmadan durub gedirdi döyüşə. Yəni, bir nəfər olsun da fərari olmamışdı, bir nəfər. Baxın, nə qədər biz 44 gün döyüş apardıq. Özü də bəzi döyüşlər çox ağır idi. Özü də birinci mərhələdə o təmas xəttini yarmaq lazım olanda, ölümə gedirdilər bizim vətəndaşlar. Məhz qələbənin səbəbi budur. Əlbəttə, bütün başqa amillərlə bərabər hazırlıq sistemli xarakter daşımışdı. Uzun müddətli hazırlıq işləri gedirdi. Hər tərəfli, iqtisadi, beynəlxalq münasibətlər, ordu quruculuğu, vətənpərvərlik, düşmənə nifrət hissi aşılanırdı gənclərimizə. Və bu hazırlıq nəticədə bax, belə möhtəşəm qələbəyə gətirib çıxardı ki, bütün Azərbaycan xalqı, Azərbaycanda yaşayan, xaricdə yaşayan milyonlarla azərbaycanlı bugün fəxr edir, haqlı olaraq fəxr edir, hamımız fəxr edirik. Və keçmiş məcburi köçkünlərlə görüşlər indi tamamilə başqa xarakter alıb. Siz bilirsiniz, mən 2003-cü ildən başlayaraq məcburi köçkünlərlə ildə bir neçə dəfə görüşmüşdüm. Həm açılışlarda, çünki 100-dən çox şəhərcik inşa edilmişdi, hər bir açılışda mən iştirak edirdim, həm də ki, başqa tədbirlərdə.
Ve görürdüm ki son iller, görürdüm ki onların gözlerinde ümidler artık sönür. Ve bu da tabidir. Neçe el gözleme olar? Neçe el deme olar ki Minsk grubu geldi, gitti, teklif verdi, Ermeni kabul edemedi. Neçe el bizim açık demeliyim, başımızı alladırdılar. Ve diye bilmirdim onlara ben. Hatta muharebet dövründe birçok müsahibeler verirken tam planlarımız hakkında danışabilmirdim. Çünkü herbi sir idi. Bizim esas məqsədimiz tam qələbəni kazanmak, Şuşada bayrağımızı kaldırmak idi. Müharibənin ilk günündən, indi deyə bilərəm, bu vəzifə qoyulmuşdu. Və bu vəzifə biz nail olduq. Və məcburi köçkünlərin əzablarını, onların istirablarını çox yaxşı başa düşürüm. Çünki mən keçmiş məcburi köçkünlərlə bəlkə də Azərbaycanda ən çox təmasda olan insanım. Və onların ümidlərini doğrultmaq üçün, onlar qarşısında bu tarixi missiyanı icra etmək üçün, onların dədə-baba torpağına qayıtması üçün biz gərək bütün necə deyərlər, gücümüzü səfərbər edib, öldü var, döndü yoxdur şuarı ilə qabağa gedəydik və getdik. Və bugün artıq məcburi köçkün anlayışı yoxdur. Bugün keçmiş məcburi köçkünlər evə dönməyə hazırlaşırlar. Xocavəndə birinci səfərdir, bundan sonra bu səfərlər təşkil ediləcəkdir. Və biz çalışacağıq ki, necə ki müharibəni qısa müddət ərzində başa vurduq, eyni zamanda bu bərpa işlərində maksimum qısa müddət ərzində başa vuraq ki, siz qaydasınız, bu cənnət məkana qaydasınız. Hər bir torpaq bizim üçün cənnətdir, əzizdir və hər bir azad edilmiş torpaqlarda Azərbaycan xalqı bundan sonra əbədi yaşayacaqdır. Bir daha sizi təbrik edirəm, sizə can sağlığı, uğurlar arzulayıram.